Ağlamağına mələkdən uçar. Ay adı mömin gəlirəkdən uçar. Ömrüdə bir dəf əddinə. Ömrüdə bir dəf əddinə. Biz deyirik sizdən deyirik. Ya Ali. Allah ustad Seyidrəhdiyinə canı sağ eləsin ha. Gözəllər. Ləqəbi şiiri xudadır. Ləqəbi şiiri xudadır. Özü Allahdan ətaldır. Sözü təkmildir, nidaldır. Onu tərk etmə, bəlaldır. Əlinin eşqi bahaldır. Bu səbəbdən də ucaldır Əliyə aşıq olanda. Bu səbəbdən də ucaldır Əliyə aşıq olanda. Mən ki dedim bir dəfə nə? Sen onu zikreyle, meleklerden çok ziddi Ali'ye bu şuar olsun oh, Şam-ı Seher günden dene, Şam-ı Seher günden dene, biz de yürüyüz, siz de değil. Sözü hər elmə cavabdır. Hardandısın, oradan cavab verəcək. Sözü hər elmə cavabdır. Demə Qur'ana xitabdır. Demə onun sözü Qur'ana xitabdır. Niyə? Niyə ayrım onu Qur'andan? Sözü hər elmə cavabdır. Demə Qur'ana xitabdır. O tamam başqa kitabdır. O bir dənə ayrı kitabdır. Sözü hər elmə cavabdır, demə Qur'an-ı xitabdır, o tamam başqa kitabdır, adı düşmən üçün əzabdır, özü Peyğəmbərə babdır, onu sevmək də səbabdır, bu səbəb Ali Cənabdır, Əliyə aşıq olanlar. Bu səbəb Ali Cənabdır, Əliyə aşıq olanlar. Zikri Ali, zikrilərin tacıdır, zikri Ali, mömünün miracıdır. Saydıq, saydıq, hə? Səsküy başlar deyəsən yenə. Allah razı olsun. Bunları sayırsan, görürsən, biri çıxır deyir ki, bunlar yenə başladı Allaha şərik qoşmağa. Demirəm ki, yaradandı. Haçan deyərəm, yaradandı, onda şərik qoşaram. Demirəm ki, yaradandı. Yaranandı. O da sənə kimi yaranır. Demirəm, yaranmayıb ki. Demirəm ki, yaradandı. Yaranandı, yaranandı. Deyi, mən əla olandı. Yox, o ən əlaldan oyandı. Onu kim sevdi, oyandı, dəli oldu, həvalandı, həmən o eşqi dadandı Əliyə aşıq olanlar. Edə Ceyhun Əli təsvir, Əlinin eşqini təfsir, necə vəsf eyliyə şair, bu hədisdir, mütəvatir, bilə hər kəs ki, misafir, olacaq cənnətə bir-bir Əliyə aşıq olanlar. Əliyə aşıq olan Sərdar-ı şərəf sonət hikmət deyə bəlfəz Ya bəlfəz Fərman dehi orduyə imamət deyə bəlfəz Sərdərbi behiştə yazılıb tək deyə bəlfəz Sərdərbi behiştə yazılıb tək deyə bəlfəz Firdovsi yazım Sanədir üstəm Rüstəmlər heyrətdə qoyum Fatih-i əlqəm Diqqət eləsin Şair o məddah-i müəmməm Əbbaz Əbəl mərd-i şücaətli müsəlləm Çox görməli daş var Vəli əlmas ola bilməz Min rüstəmi dastan Gələ əbbaz ola bilməz